Usikum ibadəllah bitəqvallah. Özümü və siz əzizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Allah rəhmət eləsin mərhum Şeyx Səduqa. Şeyx Səduqun bir neçə kitabı var, o cümlədən Xisal, Əmali, İləl-Üşşərai və s. kitabları çoxdur. Bu kitablarda gözəl bir hədis nəql eləyir. Mən istəyirəm bu hədisi ətrafında danışaq, bu hədisdən istifadə eləyək, bəzi mətləbləri də inşallah xidmət üzrə çatdırıq. Əlbəttə, təbii ki, hamısını bugün deyə bilməyəcəyik. Allah qoysa, Allah ömür versə, Allah tovfiq versə, gələn həftə ardın deyərik. İmam Cəfər Sadiq əleyhissalamdan da hədis. İmam Sadiq əleyhissalam buyurur, Li Fatimə indəllahə əzzə və cəllə Fatimə, əyyam Fatimə düzdür qutarıbsa da, amma Allah qoysa bizim bir iki həftədən sonra yenə Həzrət Fatimə Zəhra salamun əleyhanın mövludu gəlir. Fevral ayının 15-i Həzrət Fatimə Zəhranın mövlududur. İnşallah biz Fatimə Zəhranın mövludun fevralın 14-ü keçirdərik Allahın köməyi ilə. Həftənin 5-ci günü Allahın köməyi ilə axşam keçirdərik. Buyurur li Fatimə indəllahi əzzə və cəllə Həzrət Fatimə Zəhranın Allah qatında tis'ətu əsma, tis'ə 9 adı var. Həzrət Fatimə Zəhranın Allah qatında 9 adı var. Hansılardır? Bilirsiniz. Fatimə, Siddiqə, Mübarəkə, Tahirə, Zəkiyə, Radiyə, Mərziyə, Mühəddəsə, Zəhra. Bu Fatimə Zəhranın ləqəbləri çoxdur. Amma bu 9 ad Allah qatındadır. Yəni bu 9 adın hamısına Allah tərəfindən təyin olunub Həzrət Fatimə Zəhra salamun əleyhə. Allah da ad qoyanda elə belə ad qoymaz. Allahın heç bir işi hikmətsizdir. Mütləq bir hikməti var. Mütləq ad sahibi ilə adın arasında bir bağlantı var, bir əlaqə var. Mütləq. Ad elə belə əhəmiyyətsiz bir şeydir. Biz ada hərdən elə belə bir şey kimi baxırıq. Yox, ad insan həyatında böyük əhəmiyyət kəsb eləyir. Ad özü bir kamaldır. Ad özü kamalın göstəricisidir. Hər bir kəsin adı onun ruhuna oxşayır. Onun ruhuna təsir qoyur. Əlbəttə, bəziləri o qədər günah eləyirlər ki, o ad ona yapışmır. O ad ona təsir qoya bilmir. Amma insan günahlardan uzaqlaşsa, o ad onun ruhunda mütləq təsir qoyur. Ona görə də gərək evladlarımıza elə adlar seçək ki, elə adlar evladlarımıza qoyaq ki, hər bir adın insanın ruhiyyəsində təsir olduğu kimi evladımızda da bir təsir qoysun. Amma baxırsan tarixə, tarixən adlarla da mübarizə aparıblar. Adlarla. Məsələn, Muaviyə Allah lənət eləsin. Muaviyənin zamanında Muaviyə göstəriş verir ki, kimin evində oğlan uşağı dünyaya gələrsə, adını Əli qoyarsa, o ev onların başına uçurda bilərsiniz. Sırf ada görə, Əli adına görə. Çünki bilirdi ki, Əli adı onun ruhunda hansı təsiri qoyacaq. Muaviyə bizdən yaxşı bilir, deyə bunu. Adın çox böyük təsiri var. Allah Taala da Həzrət Fatimə Zəhra salamun əleyhəyə 9 ad verib ki, hər birində bir hikmət var. Hər biri o məsumun kamalından xəbər verir. Hər biri. Məsələn, hədis var. Peyğəmbərin ləqəblərindən biri nə idi? Əvvəl Qasim. Qasimin atası. Düzdür, bəli, Peyğəmbərin Qasim adında övladı var idi. Ona görə də Əbül Qasim, Əbəl Qasim deyirlər. Yəni, Qasimin atası. Amma bu adı ilk dəfə Peyğəmbərə Allahın özü verib. Harada? Meyracda. Peyğəmbər özü nəql eləyir ki, Meyracda Allah mənə müraciət elədi. Ya Əbəl Qasim, ey Qasimin atası. Bunu Cəbrail əleyhissalama danışırdı. Elə ki, Meyracdan qayıdır. Bilirsiniz, Cəbrail əleyhissalam Peyğəmbərin getdiyi yerə kimi gedə bilməyib. Ona görə də Cəbrail əleyhissalam bir həddə dayanır, oradan tərəfə Peyğəmbər gedir. Peyğəmbər oradan qayıdandan sonra Cəbrail əleyhissalamın yanına Həzrət Cəbrail soruşur ki, nə baş verdi? Allahla nə danışdınız, nə gördün? Mənim qardaşım, mənə də danış. Və Peyğəmbər danışır, söhbət əsnasında bunu da qeyd edir ki, Allah mənə orada Əbəl Qasim deyə müraciət elədi. Həzrət Cəbrail əleyhissalam soruşur ki, ya Rasulallah, Allahdan soruşduğun səbəbini, ki, niyə görə Allah sənə bu Əbəl Qasim dedi? Mənası, nəyə görə? Elə belə Allah hikmətsiz bir iş görməz axı. Peyğəmbər buyurur, xeyr, Allahın ubuhəti və Allahın əzəməti imkan vermədi ki, mən onu deyəm. Yəni, cürət eləmədim Allahdan bunu soruşum. Elə bu yerdə Allahdan nida gəlir. Allah
özü buyurur: Ya Əhməd, bu dəfə Əhməd deyə müraciət edir. Ya Əhməd, innəmə kənnəytükə Əbəl Qasim, sənə ona görə Əbəl Qasim adını dedim ki, ona görə bu ləqəbi verdim ki sənə, liənnəkə təqsimu rəhmətə minni bəynə ibadi. Çünki sən mənimlə bəndələrim arasında rəhməti bölüşdürənsən. Qasim yəni bölüşdürən. Qasim yəni bölən, rəhməti bölən sənsən mənlə ümmətim arasında, bəndələrim arasında. Ona görə dedim Əbəl Qasim, ey Qasimin atası. İmam Rızadan soruşdular ki, bəs yaxşı, niyə atası, niyə Qasimin özü yox? Səbəbi nədir? İmam Rıza əleyhissalam buyurur ki, əvvəl ona belə cavab verir ki, çünki Peyğəmbərin oğlunun adı Qasim idi, dedi, yox. Mən başa düşürəm ki, burada bir hikmət var. Mənə arxayın ola bilərsiniz, mənə deyə bilərsiniz. Mənə özünüzə məhrəm hesab edirsiniz deyin. İmam Rıza əleyhissalam buyurur ki, çünki Həzrəti Əli əleyhissalam inşallah qiyamət günü təqsim-i bəyninnar cənnətlə cəhənnəm arasında insanları bölüşdürən olacaq. Cənnət və cəhənnəmə insanları bölüşdürən Həzrəti Əli əleyhissalam olacaq. Və Əli əleyhissalam da Peyğəmbərin haqq canişini olduğu üçün, onun övladı yerində olduğu üçün Allah deyir Əbəl Qasim. Ey Qasimin atası, yəni ey Əlinin atası. Yəni ədaləti Həzrəti Əli əleyhissalam bölüşdürəcək ümmət arasında. Yəni mənası budur. İnşallah. Bəli, deməli, həmən bu bircə künye ilə Allah Taala Peyğəmbərin məmuriyyətini, hər iki dünyada olan məmuriyyətini elan edir. Bir künye ilə. Və bütün məsumlarımız bu cürədir. Bütün məsumlarımız bu cürədir. Allah rəhmət eləsin, mərhum mühəddis Nuriyə, böyük alimlərdən olub, gözəl bir kitabı var onun, Nəcmü Saqib, yəni parlaq ulduz, çox dəyərli kitabdır. İmam Zaman haqqında sənətli, sübutlu nə isə öyrənmək istəyirsə bu kitaba müraciət edin. Yəqin ki, tərcümə olunmuş olar, mən bilmirəm. Mənim rastıma çıxmayıb Azərbaycan dilində. Amma yəqin ki, tərcümə olunmuş olar, olmamış olmaz. Çünki çox dəyərli kitabdır. Mərhum mühəddis Nuri kitabında yazır ki, həmən bu kitabda yazır ki, İmam Zaman ağanın 180 adı və ləqəbi var. 180 və 180-ın da orada qeyd edilir. Yəni, hər bir məmuriyyətdən hər biri, hər bir ad, hər bir ləqəb İmam Zaman ağanın məmuriyyətindən xəbər verir. Məhdi, yəni hidayət eləyən. Hidayət olunmuş və hidayət eləyən. Və s. və ilaxırda 180-ın hərəsinin özünün bir mənası və hərəsinin özünün bir məmuriyyəti var. Xülasə, İmam Sadiq əleyhissalam buyurur, Həzrət Fatimə Zəhra sallallahu əleyhanın da Allah qatında 9 adı var ki, mən hamısını deyə bilmərəm. Biri haqqında istəyirəm, söhbət eləyəm. Yenə də işarə həddində. Bu yaxınlarda Siddiqə nə idi, onu dedik, yadınıza gəlirsə, Əyyam-ı Fatimiyyədə bu barədə danışdıq. Bugün istəyirəm o həzrətin mübarəkə adından söhbət eləyəm. Mübarəkə. Mübarəkə nə deməkdir? Mübarəkə yəni xeyr və bərəkət dolu bir vücud. Yəni bərəkətli bir insan. Həzrət Fatimə Zəhra sallallahu öz vücudu ilə həm bu dünyamızı, həm də axirətimizi bərəkətli eləyəcək, inşallah. Mən bundan artıq vaxt uzalmaq istəmirəm, inşallah. Gələn həftə Allah tofiq versə, deyərəm bərəkətin mənası nədir ki, Allah o adı Fatimə Zəhra sallallahu əleyhəyə verib, inşallah. Allaha ant verək izzətinə, cəlalına, cəmalına. Allah, bura yığışan qardaşlarımızın, bacılarımızın nə niyyəti var inşallah bərabərdə bir xeyr elə. Allah nə qədər işğal altında olmuş İslam torpaqları var başda, bizim Qarabağımız tez bir zamanda onu azad elə günəm. İlahi pərvərdigarı, əskər balalarımızı, zabit balalarımızı öz pənahında saxla. Amin. İlahi şəhidlərimizi Əhl-i Beyt və Kərbəla şəhidləri ilə məhşur elə inşallah. İlahi pərvərdigarı, abuturiyyət balalarımızı inşallah zeyinlərinə açıqlıq verginən, inşallah onlar da öz hədəfləri olan ali təhsillərini ala bilsinlər. İlahi pərvərdigarə, bizi bir-birimizlə mehriban elə günəm. Kimin xəstəsi, xəstəliyi, öz xəstəliyisi, xəstəliyi varsa, inşallah İmam Zaman ağanın əli ilə tez bir zamanda şəfa acil inayət elə günəm. Amin.